Suyla bağlı dediniz ki, su mövzusu da olacaq. Bugün dünyada buzlaqların əriməsi nəticəsində okean sularının səviyyəsi artıb. Amma içməli su, insanlar üçün lazımlı olan içməli suyun isə dünyanın bir çox ölkələrində qıtlığı müşahidə olunur. Bu müzakirələrdə insan həyatı üçün vacib olan içməli su ilə bağlı nələr müzakirə olunacaq? Yəni, bu problemi həll eləmək üçün ki, çünki içməli su ilə bağlı bir çox qitələrdə həqiqətən də çox ciddi problemlər var. Çox doğru dediniz. Bu məsələ bütün koplarda, əsas mövzulardandır. Biləsiniz, su mövzusu, içməli su mövzusu, buzlaqların əriməsi, dəniz səviyyələrinin, okean səviyyələrinin artması və s. bu doğrudan da bir həm bir tərəfdən elmi deyək, əsaslı bir prosesdir. Ona görə ki, böyük institutlar və elmi ocaqlar bunun üstündə çalışırlar, proqnozlar eləyirlər, modelləşmələri hazırlayırlar, təqdim edirlər. O bir tərəfdən isə ölkələr buna hazır olmalıdır. Adaptasiya tədbirlərin, yumuşaltma tədbirlərin görməlidirlər. Hazırlamalıdırlar öz iqtisadiyyatını və vətəndaşlarını, cəmiyyəti hazırlamalıdırlar ki, bu problem istər-istəməz istiləşmə prosesi getdikcə bu proses daha da gərginləşə bilər, gərginləşəcəkdir. Ona görə də suyun qənaətlə istifadəsi, suyun düzgün yığılması, düzgün istifadəsi, çaylarda, dənizlərdə, göllərdə deyək, su ehtiyatların qorunması və düzgün mühafizəsi və istifadəsi. Bu bir böyük bir mövzudur bütün ölkələr üçün. Təkcə varlı su ehtiyatları zəngin olan ölkələr üçün yox, digər ölkələr hamı üçün böyük bir mövzudur. Ona görə biz məsələn su mövzusunda, okeanlar, dənizlər mövzusunda Bakıda böyük bir platforma açacaq Xəzər dənizində olan bu dəniz səviyyəsinin aşağı enməsi ilə əlaqədar. Bilirsiniz ki, son 20 ildən artıq bir müddətdə Xəzər dənizinin səviyyəti 2 metrdən aşağı düşübdür. Və bütün Xəzər ətrafında olan ölkələr üçün bu böyük bir riskdir, böyük bir problemdir və bunun bu müzakirələr Azərbaycanda keçiriləcəkdir və burada biz təkcə Xəzər ətrafı ölkələr yox, digər ölkələrin də bu mövzuya çox ciddi yanaşmasını, burada bizə bu prosesin modelləşdirilməsi çox önəmlidir. Əfsuslar olsun ki, yoxdur elə bir konkret model, hansı ki, biz istinad eləyək ki və deyək ki, məsələn, bu il 1 metrə düşəcəkdir, gələn il 2 metrə ya 5 metrə aşağı enə bilər. Burada doğrudan da çox ciddi, bəzən çox fərqli yanaşmalar mövcuddur və bu mövzunu bilirsiniz bir neçə dəfə Cənab Prezident bu məsələyə toxunmuşdu və Xəzəryanı ölkələrin iclaslarında da bu mövzular qaldırılırdı dövlətimizin rəhbəri tərəfindən və burada COP29-da da bu mövzu demək olar ki, əsas mövzulardan olunacaqdır və həm elm adamları, həm təsərrüfat subyektləri, dövlət, nazirlər, təşkilatların nümayəndələri bu mövzuya toxunacaqdır və müzakirə edəcəkdir.